Buyurun xanım. Nəysə birisi deyir. Elə ona görə o gündəsiz. Bacım, bu həftədə 10 günün içinə 3 dəfə gəlmişəm. Birinci gedib qayıtmışam ki, ayın 4-ü gəl. İkinci gün gəlmişdim. Gəldim ayın 4-ü. Dedi ki, qəbul günlə may ayının 3-ü gəl. May ayının 3-ü gəldim. O başdandan mən buradayım, o çürümüda keçdi, mənə kağıt vermədi. Təzədən mən bir də İsmailiyə bomboş qayıdacam. O 7 yaşlı nəvə böyrü üstə yerdədir. Onun valicəsi var. Türkiyədə hər yerdən deyil həkim. Pul gücü çatmır. Bəs biz bura gəlmişik, biz yenə boş qayıdaq. Bəs bunu nə tər edim? Uşaq nə deyirlər qəbuldan sizə? Qəbuldan heç nə biz, biz polisləri görürük biz. Bizi buraxmırlar. Bəlkə heç Mehriban xanımın xəbəri də yoxdur. Yoxdur. Var, dərdimizi desin. Dedi qarşılanacaq. Dedi qarşılanacaq. Sonra dedi ki, sonra dedi, qanallarını qəbul eləyəcəklər. Son 5-dən burada. Bu sözü arzdan gələn gəlir. Niyə çəkmədik? Bir çağırmışım ben. Ben çağırmışam, ama ben zəng edib çağırmışam. Uşağım sıra bana ifricidir. Bütün nazirliğe de gitmişim. Her yer ahırındı. Bir de bana da gitmişim. Yine de bakmırlar. Bak budur bak. Gelmişim bura. Bakmırlar ben. Uşağım gitmem. Ben uşağım yanım. Mağazesi de Türkiye'den. Türkiye'den mağazesi. Oraya geçmişim. Zahmet olasın. Biz de danışıklarımızın sesini işitesin aydın şekilde. Kov benim şirketime bak. Gündür'den de zahmet olasın. Bu oğlan bunların işçisidir. İndi komaya düşüp. Siti koşsun da komada. Valicəsi var, o pis vəziyyətdədir. İki uşağı var, 32 yaşı var, cavan ailəsi var, 12-də hökumətin işçisidir. Yoldaşı Şeməşqada işləyir, Fesonluda. İndi kömək yoxdur, evimiz satmışam. Belə pis vəziyyətdə qalmışam, mənim şikayətimə bağlılar. Sinəndə də itəliyib, mən sallam çölə. Burada itəliyirlər sizi xanım. Burada itəliyirlər. Burada. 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 Şəhəti qəbul eləmir. Bu nə əlaqədir? Haqsızlıq payladı. Bu prezidentimizin xəbəri yoxdur. Prezidentimizin yazdığı xəbəri yoxdur. Hamısı əhalini bu aşağıdakı məmurlar çağırır gəldi. Belə şey olmaz. Bu evdə xəstə iş yaradır. İşçisi gəlir. Şəhid Vəsim Balakandan gəlmişəm. Aha, sizin şikayətiniz nə idi? Şəhid Vəsim Balakandan gəlmişəm. Fətəx kənd bələdiyyəsinin məmurundan alıb göstərmə halı küçədədir. Məktublar yazmışam. Prezidentə qəbul et, cavab yaz, baxan yoxdur. İcraya getmişəm, şikayətinə baxan yoxdur. 20 ildir amcam, anam. 20 ildir. Bir dəqiqə. Balakandan gəlmişəm. Leytenant olub qardaşım. Hüseyin Əkrim Rizvan oğlu şəhiddir. Heç kəs məni saymır. Kənddə evim əlimdən alıb küçələrdə qalmışam ailədən. Bakıda da qalacağım yerim yoxdur. Peki, qəbul olunan olub mu niyyətə məsələ? Çox oldu, çox oldu. Qəbul eləyən biz eləyən yox. Siz eləməyin. Çox oldu, anam. Alçam yiyib gəlmişəm bombon. Sizə nə deyirlər, nə zaman gəlmişsiniz? O da dürəm ki, şəhid parçıyam. Şəhid parçıyam 400 manat. Polis 400 eş vericinə dalmadı. Yəni şəhidlərin səbəblə bugün məmurlar kreş orada oturur. Biz 6-nın yazından oturmuşam. 6-nın yazından. Əvvəlcədən görünür ki, hamını qəbul edəcək. Heç kim, heç kim itələməsin. İnsan kimi hamı bir-birin yola verir. Hamını ötürmüşüm. 6-nın yazından duran hamı qaldı əldə yaxda. Ben de bir başka girmeyeceğim. Bir dakika hanım. Siz gelin.
Yüksək səslə danışın burada zəhmət olmasa. İstəyən yemcən nəfsi vazgeçin yanına. Dək dəfək nəyibi paşayım qabının çimcən nəfsində atla gəliyim. Atın məni qırağa. Qazını yiyin yemcən, mənə atın da bıçağını. Qabını bıçaracaq. İndi bura nəyə görə gəlmişsin? Aca? Bura nəyə görə gəlmişsin? Gəlmişsin, bağışlarım dirildi, məndən pul istedilər. Həkimlər. Çok bilmem, məndən pul istedilər. Dək kəlir qalmışam. Geçtim şey kimi, o nəzi, gözələr evlə, o yaptılar məni. Ben hem yaptılar beni, kavim yedim içeride. İçeride kavim, bunu okudum içinde ya. Bir tane şey geldi. Ben iki defa da bundan geldim. Uşağıma malcı ilettirebilirim. Kaçta dedirim, otuzma kaçta. Birin gelir, kan gelir benden. Çek vermiyorlar bana. Ben ne diyeyim? Uşağına da kaçta kaldım. Benim imkanım yok uşağına. Ben de gelmişim. Ben başımın yanımda. Yatağa da gelmişim. Kendisi hadi gelmişim. Bu ayda gelmişim. Xanımlar, mənə deyin görün, bu gün nə qədər adam qəbul olunur və sizə nə cavab veriblər? Yüzlər qəbul edir. Mən qəbul olunur. Gəlin, mən gəlmişim. Uşağımın 12 yaşında nə bilirsiniz? Baxmırlar, çıxacaq. Baxmırlar, baxmırlar. Yox, elə demin, nə baxırlar. Əslində Allah hörmətli prezidentimizin canı sağ olsun. Mehriban xanıma minnətdarım. Baxırlar. Amma cavabımız gedib ona çıxmır. Səsimiz ona çıxmır. Bir dəqiqə dayanın. Mən 6 ay bundan qabaq mən elə bilsək ki, qızım üçün gəlmişdim. Onu özəl klinikada dişim xarab eləmişdir. Şemaşka göndərmişdi. Orada həkim dedi ki, biz bacarmayacağıq. Mehriban xanım sağ olsun, baxmışdı, göndərmişdi. Ancaq indi mən də qaçqın adamam. İstəyirəm mən ev üçün gəlmişəm. Kirayədə qalıb çatdıra bilmirəm vallahi. 2 uşağım var. Xahiş edirəm sizdən. Mehriban xanıma xahiş edirəm. Qaçqınlara necə ev verim, mənə də versin. Mənə də versin. Mən kirayə qalıram. Telegram da vurmuşam Mehriban xanıma. İndi gəlmişəm, mən ondan bilirəm ki, baxacaqlar. Baxmazlar. Yox. Əsim dürüdür, ilin gəlir. Qadın. Xatırladaq ki, ötən ayda vətəndaşlar toplaşmışdılar, qəbula yazılmaq istəyirdilər. Bugün bir qismi qəbul olunub, digərləri isə hələ də gözləmədədilər. 3 ay düşmək olmaz, gəlirik, gedirik. Bunu ilə neçənci dəfədir gəlirəm, bacımın oğlu yatardı. Elə qılır. Ərzə yazırıq, qəbul olunmur, cavab gəlmir ərzələrə. İndi gəlmişim, müraciət eləməyə mümkündür. İçəri düşmək mümkündür. İçəri bıraxmırlar, bıraxmırlar içəri. Biz nə taparaqla məktub yazmışam, imkansız var da, uşağım yanmaq var da, cavab gəlməyib. Cavab yoxdur. Qaş eləmə o cavaba bir dənə baxsın. 3 dəfə yazmışam prezidentə, ayın 19-unda, düz neçə vaxtı, Ukraynada məktub yazmışam. 6 nəfər uşaqla Ukraynadan gəlmişim. Düz 3 aydır mən bu yollardayım, 4 dənə görbə uşaqla qalmışam. Heç çara gedirik, o deyir, ora gedirmiş. Üç aydır mən bu qəbula düşə bilmirəm. Mənim oğlum Palisədə yatır. İki dəfə, iki dənə məktub salmışam onların postuna. Aha, xanım danışdı bəyəşə. Bəli, buyur mən də danışım. Da, mənim də balam da, bunun da balasıdır, mənim də balam. Mehriban xanımı xahiş edirəm, kömək eləsin mənim oğlum. Üç aydır yatır. Tamam. Tamam, xanım köylərdə qalmış, evimiz yoxdur. Eviniz yoxdur? Evimiz yoxdur, köylərdə. Ebiyası da bağ evinə qalırıq. Bir iki qarda bəbi, indi köylərdəyik. Baxmırlar, bacı, bizə düşəyədik, bizə baxmırlar. Bu yekəlikdə uşaq mənim qardaşımın balasıdır. Dili yoxdur, danışmır. Baxmır heç kim şikayətə. Gələn boydan gəlmişik bura. Səhər tezdən iki səbəbdir gəlir. Gələn an. Körpədə axı bu uşaq. Ya, onun balası bunu kimi dili batsın lan olsun. Elə danışmayın, xanım xanım. Deyirlər. Telefonuma dəyib.